Ben aslında kenttekiler bir şey yapacağım. Stop, hey, stop, stop. Hazır. Ben hazırım. Sür, motor. En morda itir. Kesen de otur ondan iç. Biraz yukarı kaldır. Ses kaldırır. Yok. Ha, şey, kaldır. Onu kaldır, bir de çalış lehçeye kaçma. Yaxşı. Dedim bak sana, necə danışırsan elə. Yaxşı. Tamamınız adı yürüşdü. Cəhənnəmə gəlsin, hamısının yanına gəl. De gəlsin, gəlsin də. Haranı gəlsin? Yo, yo, ora baxma. Hey, qardaşımın balası. Hey. Böknəy, səssiz. Bir də gedirik, qoy mən tarazı deməndə. Üzürlə sayın. Hə, səncə də? Çox boğma da, çox boğma. Yo, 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 yine yo. Abi qurban olsun. Aşağı. Yo, yo, istəmirəm, yo. Yo, ha, istəmirəm. 3. Hazır. Al, çalsam, mənim doğmacı əmi oğlumun. Demədim, azad.